gəlmişsiniz. Bu şəhidləri yad etmək bizim borcumuzdur. İnsani borcumuzdur, vəzifə borcumuzdur. Onlar vətən yolunda, torpaq yolunda, Azərbaycan millətinin yolunda canlarını qurban veriblər, of demədən. Yəni ki, ölümün gözünə dik baxıblar, biliblər ki, ölümə gedirlər. Vətəni qorumaq üçün, ellərini, obalarını qorumaq üçün, yəni ki, ölümə gediblər birbaşa. Onlardan biri də mənim bacım Mələkə xanımdır. Allah bugün onun doğum günüdür, Allah ona rəhmət eləsin. Qardaşım Kamandardır, elimizin qəhrəmanlarıdır. Qərbi Azərbaycan torpağının igid qəhrəmanlarıdır demək olar ki. Bugün onları ad günlərini, yəni doğum günlərini yad eləməyə gəlmişik. Allah rəhmət eləsin, ruhları şad olsun. İcazə versəydiniz, Allah gələnləri, yəni ki, kim ki sahib gəlib, Allah canlarını sağ eləsin, yada salıblar. Bizim vəzifə borcumuzdur. Onların adlarını, yəni ki, Allahın mübarək kəlamı ilə yad eləyək. Əl-Fatihə surəsi, İxlas surəsi, onların ruhuna, cəm şəhidlərimizin ruhuna, yəni ki, oxuyuram. Əuzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhdina sıratal müstakim. Sıratellezîne en'amte aleyhim gayril mağdubi aleyhim veleddallin. Amin. Kul huvallahu ehad, Allahu samed. Lem yelid ve lem yulad ve lem yekul lehu kufuven ehad. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allah rəhmət eyləsin cəmi şəhidlərimizə. Yerləri cənnət məkan olsun, ruhları şad olsun. Onlar Allah dərgahında uca bir məqamdadır. Yəni ki, belə. Əziz Allah. Zabit rütbəsi və Azərbaycan ordeni ilə tərtib edilmiş Məlikə Əhməd qızı Əhmədovanın doğum günü münasibəti ilə məzarı başına toplanmışıq. Tədbir Allahverdi rayon icmasının təşəbbüsü ilə keçirilir. Tədbirdə icma sədri, millət vəkili, Məlikə xanımın ailə üzvləri, o cümlədən rayon sakinlərimiz iştirak edirlər. Çıxış üçün söz verilir Allahverdi rayon icmasının sədri, hörmətli Vahid Tapdıqoğlu Novruzova. Buyurun. Ziyarət iştirakçıları, biz bugün vətən sevdalı, Qərbi Azərbaycanın yox, təkcə bütövlükdə Azərbaycanımızın qəhrəman qızı Məlikə Səmanın ziyarətinə gəlmişik. Bugün onun ad günüdür. Bugün bizim üçün həm kədərli, həm də çox qürur verici bir gündür. Kədərlidir ki, Məlikə Səma artıq 18 ildir ki, aramızda yoxdur, dünyasını dəyişib və eyni zamanda qürur duyuruq ki, elimizin, obamızın qəhrəman qızı özündən sonra çox nadir insan taleyinə qismət olan uğurlar qazanıb. Azərbaycanın qəhrəman qızı şərəfinə layiq görülüb. Azərbaycan deyəndə təbii ki, biz ilk növbədə Məlikənin boğulub başa çatdığı Azərbaycanımızın bir hissəsi olan Qərbi Azərbaycanı qeyd etmək istərdim. Həqiqətən də bu xanım Azərbaycan qadının ən ləyaqətli bir idealını yaratmışdır və biz bununla fəxr duymalıyıq ki, bizim elimizin, obamızın yetirməsi belə bir təbiətə malik olub, belə bir igidliyə malik olub, cəsur bir xanım kimi bilirsiniz ki, qeyd olundu 1-ci Qarabağ müharibəsində yüzlərlə, minlərlə insanın ölümdən xilas edib əskərlərimizi və biz bundan öyrənməliyik ki, Məlikə Səmadan öyrənməliyik ki, vətən sevgisi nədir, vətəni necə sevərlər, vətənə necə xidmət edərlər. Ümumiyyətcə, həyatı çox sevən bir xanım idi. Allah rəhmət eləsin, ruhu şad olsun. Biz çox şükürlər olsun ki, Qərbi Azərbaycan icmasının yaranmasından sonra möhtərəm prezidentimizin təşəbbüsü ilə biz daha da sıx birləşmişik. Doğma torpaqlarımıza
qayıdış istiqamətində əməli tədbirlər görülür. Xatirələrində, müxtəlif xatirələrdə oxumuşam ki, son günlərində Məleykənin başı üzərində Azərbaycan bayrağı asılırdı və o deyərdi ki, mən bu bayrağı çox arzulayıram ki, Qarabağda dalğalansın. Çox şükür ki, bugün dalğalanır. Çox şükür ki, bugün Məleykənin ruhu şaddır. Allah rəhmət eləsin. Qeyd etdiyim kimi artıq məlumat verildi və hər birimiz də bilirik ki, çox yüksək ada layiqdir. Layiq görülüb Məleykə xanım, Azərbaycan bayrağı ordeni və möhtərəm prezidentimizin sərəncamı ilə Şəhidlər Xiyabanında rahat uyuyur. Mənə elə gəlir ki, necə ki Qarabağ torpağı alınanda Məleykənin ruhu bir daha şad oldu. Biz doğma torpaqlarımıza qayıdanda 2 qat, 3 qat şad olacaq Məleykənin ruhu. Mən yaxınlara bir daha baş sağlığı və öz minnətdarlığımı bildirirəm ki, bu nəsildən Əhməd kişinin evlatları canlarını vətən uğrunda qurban veriblər. Allah hamısına rəhmət eləsin. Qalanlara, balalara, nəvələrə xoşbəxtlik arzulayıram. Bir neçə ildən sonra, daha doğrusu 2 ildən sonra Məleykənin yubileyidir. 70 yaşı tamam olur. Mənə belə gəlir ki, bizim icmamız Qərbi Azərbaycan icmasının da yaxından dəstəyi ilə biz çalışacağıq ki, həmin yubiley çox yüksək səviyyədə qeyd olunsun. Daha da geniş tərkibdə tədbirlər planı əsasında Məleykənin xatirəsi əbədiləşdirilsin. Bundan sonra da biz öz borcumuzu bununla yerinə yetirə bilərik. Allah rəhmət eləsin. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Söz dəyərli Dəyərli soydaşlarımız, bugün çox əlamətdar bir gündür. Elimizin, obamızın, xalqımızın qəhrəman qızı Məleykə Əhmədovanın doğum günü münasibəti ilə yığışmışıq. Burada olan adamların əksəriyyəti Məleykəni çox yaxşı tanıyır. Məleykə mənim gözümdə 70 yaş dedi hörmətli professorumuz. Elə cavan necə görmüşdüm, eləcə qalıb. Eldə, obada xeyirxah bir xanım kimi, xeyirxah bir tibb işçisi kimi tanınırdı Məleykə xanım. Bundan sonra Bakıya gələndən sonra ölkəmizin, vətənimizin çətin, ağır günündə çox kişilərin bacarmadığı bir işi Məleykə xanım yerinə yetirdi. Və qardaşı Kamandar da vətən uğrunda döyüşdü, şəhid oldu, Allah rəhmət eləsin. Kamandar mənə 2 yaş böyüdü, Kamandarla biz dostuyduq. Məleykənin xətrini bizim hamımız istəyirdik. Bir şeyi bilək ki, vətən doğulduğun kənddən başlayır. Ondan sonra yavaş-yavaş böyüyür. Kim öz kəndini, elini, obasını, kəndinin nümunəvi adamlarını, yaxşı nümunəni, qəhrəman adamlarını sevmir, ölkəsini də sevə bilməz, ölkəsinin qəhrəmanlarını da sevə bilməz. Olsa da o sevgi saxta olar. Bizim cəmaatımız yığılıb bura, bu açığı deyim, məndə bir çox fərəh hissi yaratdı. Çox yaxşıdır. Biz öz qəhrəmanlarımızı unutmamalıyıq. Məleykə xanım həm deməli, duyğusal adam idi, ruh adamı idi, həm bunun qələmi var idi. İnsanların sağlamlığı keşiyində dururdu. Eyni zamanda vətənin ağır günündə Çinini deməli, ağır qabağa verdi, yükün altda verdi. Sonra bunun xəstəlik dövründə bizim bacıoğlu İlqar müalicə eləyirdi. Ondan mən soruşurdum. Yəni, vətən üçün ən ümdə olan candır, sağlamlıqdır, onu verəsən. Bu xanım onu verdi və nümunə göstərdi. Mən bu 2-ci Qarabağ müharibəsi dövründə tapşırdım. Dedim ki, bizim bu yaxın ətrafdan baxın görək nə qədər bizim 2-ci Qarabağ müharibəsində iştirak edənlər var. Bəlli oldu 40 nəfər iştirak edib. Bir nəfər şəhid olub. Deməli, bizim ayrı-ayrı adam, bir hamını saymıram. Bizim deməli, Elmar polkovnik rütbəsi qazanıb. Bütün bunlar da bizim hamımızın başımızı ücra eləyir. Məleykə bir nümunə göstərdi. İlk cığırı açdı, getdi. Ondan sonra gələnlər də təbii ki, o cığırla getməlidir. Biz hesab edirəm ki, uzağa düz baxmalıyıq, uğurla baxmalıyıq. Qərbi Azərbaycan icması yaradıldı. Onun yaradıcısı təbii ki, bizim Müzəffər Ali Başkomandan cənab İlham Əliyevdir. Hesab edirəm, strateji baxımdan həddən artıq uğurlu bir addım atdı və
müəyyən adamlar var ki, əvvəldən də olub, sonra da olub ki, inamsız olub. İstənilən bir işin üstə getmək üçün mütləq inam olmalıdır. Uğur qazanmaq üçün inam olmalıdır. Mən hesab edirəm, Qarabağı necə azad elədiksə də biz, bundan sonraki mərhələdə Qərbi Azərbaycan da azad olunacaq. Bizim insanlarımız öz yurt yuvasına geri dönəcəklər. Mən televiziya çıxışlarında da həmişə sadalananda bir-bir bütün bölgələrimizi sayıram. Lori Pəmbəkdən gedir Ağbaba, Şörəyə, Göyçə, Zəngəzur, Verdi Basar, Zəngi Basar, Dərələz, Dərə Çiçək, haran deyirsiniz deyin. Bax, o amal uğrunda bizim Məleykə canını qurban verdi. Allah qəni-qəni rəhmət eləsin. Biz də öz əməllərimizlə bizim yaxşı bu qəhrəmanlarımızın, yaxşı nümunə göstərmiş insanlarımızın ruhunu şad eləmiş oluruq. Bu tədbirdə iştirak edənlərə hamısına təşəkkürümü bildirirəm. Yalnız həm ailə üzvlərinə, həm də yalnız ailə üzvlərinə deyil, böyle bütövlükdə hər kəsə başsağlığı verirəm. Allah rəhmət eləsin şəhidimizə də, qalanlara da can sağlığı. Sağ olun. Sağ ol. Çox sağ olun. Ləyaqətli şəkildə ötürülməsidir. Hər birinizə təşəkkür edirik. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Çox sağ olun, var olun. Mən çox üzr istəyirəm bu şəhid qardaşım. Esselamu aleyküm ya ehlel kubur, esselamu aleyküm ya ehlel mezar, minel mu'minina vel mu'minat vel müsliminel menbiyyin. Meleke Hanım'ın ruhu şad, cem şehitlerimizin ruhları şad, hep hürmeti suretin mübareketin. Fatıma, salavat. Bismillahirrahmanirrahim, elhamdülillahi rabbil alemin. Sıratellezine غير المغضوب عليهم ولا الضالين ولم يكن له كفوا احد. Allahümme Səmanın Mələkə Səmanın kitabdan təxəllüsünü götürüb buna təxəllüsünü ad götürmüş. vermiş. Səma. adı Səmadır. Bir nəvəm Məleykədir, o birisi Səma. Şeirini de Səma deyil. Sarı sayat göze geldi. Kemandarım söze geldi. Yaqubum nahaq düze geldi. Sındı kolum yana düştü. Bu Mələkə xanımın öz şeirlərindəndir, bayaqlarıdır. Sən öyrənmisənmiş? Siz də danışın da ona bir Bizim bacımızın bugün ad günüdür. Məlikə xanım həmişə həkim olmaqla bərabər şair təbiətli bir xanım olub. Məlikə xanımın müəlliməsi mənim anam Fatma müəllimə Novruzova. Məlikə xanımın ruhuna ad günü münasibətilə bir şeir yazmışdır. Mən indi sizin qarşınızda o şeiri səsləndirmək istəyirəm. Səni xatırlayıb saldıqca yada, bütün varlığınla sən düşdün oda. Məhəbbət oduna düçar olmadın, gül bağçasından bir gül dərmədin. Geydin əskər paltarını, çəkdin vətən qayğısını. Çalışdın, sağaldasan əskərlərin yarasını. Yetim qoymayasan yaralıların balasını. Zabit paltarında sən çıxdın düzə, düşdün dildən dilə ən şirin sözə. Yaman gəldin ay Məleykə, sən pis gözə, yanıb döndün qara közə. Çiyin-çiyinə vuruşdun, savaş meydanında aslan kimi döyüşdün. Kamandar qardaşın itirdin, ağı deyib ağladın, dərdi ürəyinə oxladın. Məleykə, bahar gəlib ellərə, adın düşüb dillərə. Dərd edib ağladın ötən günlərə, gənc ömrünü atdın coşan sellərə. Qorxmadın nə borandan, nə qardan, neçə-neçə igidləri qurtardın dardan. Məleykəsən, Həcər kimi qoçaq, adın günəş tək olub parlaq. Qəhrəman qızısan Azərbaycanın, sevimlisisən bizim diyarın. Çox sağ olsun Fatma müəllim də, Allah razı olsun ondan. Gözəl müəllimlərdən. Allah onlara rəhmət eləsin. Bütün həyatın dərsini onlardan almışıq. Ailədən öncə onlar verib bizə hamısını. Bacımın xatirələri çox böyükdür. Nə desək azdır onun üçün. Çünki o özü seçmişdi bu gözəlliyin hamısını. Allah sizdən razı olsun. Qəhrəmanlar ailəsi olmuşuq. Yenə də deyirəm, qardaşım Kamandar, Məleykə xanım, Bacım qızı Fərqanə Hüseynova bugün üzürlü səbəbdən gələ bilmədi. O da çox həyəcanlıdır bugün üçün. Xeyir işi var idi. Allah xoşbəxt eləsin. Və son davamçımız da mənim oğlum. Allah kömək olsun bütün qazilərimizə. O da bu müharibənin, ikinci müharibənin iştirakçısı olubdu.
və fəxr eləyirik ki, belə bir ailədə tərbiyə alıb böyümüşük biz. Allah hamımıza kömək olsun. Hamımızdan razı olsun. Çox sağ olun. Allah rəhmət eylesin. Məleykə mənim xalamdır və o hər zaman bizə xala deyil, ana olub. Bildiyiniz kimi onun evladı olmayıb. Ona görə bacısı uşaqlarına, qardaş uşaqlarına çox bağlı olub. Bizi o böyüdüb və bizi çox vətənpərvər ruhunda böyüdüb. Bayaq da qeyd etdim, uşaqlıq şəkillərimə baxıram. Bizim bayraqsız bir dənə şəklimiz yoxdur. Çünki nə zaman ailəvi olaraq bir şəkil çəkdirmək istəsək, mütləq o bayrağı bizim başımızın üstünə qoyardı və o bayrağa olan sevgini, o torpağa olan sevgini onun sayəsində yaşadıq. Çox vətənpərvər bir insan olub, həddindən artıq. Bilirsiniz ki, minlərcə yaralı xilas edib və inanırsınız ki, hətta onun danışdığına görə dayım yaralananda, şəhid olan dayım, onun üzərinə gedib onu xilas etmək üçün ona getməyib. Çünki əlində başqa bir yaralı olubdu. Onun əməliyyatına davam edib ağlayaraq. O qədər vətənə bağlı, millətinə bağlı bir qadın olub, xanım olub, Həcər olub. Yəni o bizim fəxrimizdir, elimizin, obamızın və mən çox fəxr edirəm ki, Qərbi Azərbaycandanıq. Çünki çox böyük birlik var, doğrudan çox birlik var. Mən sizə hər birinizə çox dərin təşəkkürümü bildirirəm ki, hər zaman onu anırsınız, xatırlayırsınız, belə gözəl təşkil edirsiniz hər şeyi. Təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Biz onlara çox borcluyuq və gələnlərə təşəkkürümü bildirirəm. Çox sağ olun, ayaqlarınız var olsun. Mən istəyirəm ki, onun keçdiyi həyat yolundan qısaca olsun sizə xəbərdar edeyim. Məleykə 1957-ci ildə Qərbi Azərbaycanın Allahverdi rayonunun Böyük Arım kəndindən olmuşdu. 1974-cü ildə məktəbi qurtarandan sonra Bakı Tibb Texnikuma qəbul olmuşdur. Texnikumu qurtardıqdan sonra uzun müddət öz rayonumuzda işləmişdi. Məlum müəssisələrlə əlaqədar olaraq 1988-ci ildə ailəsi ilə bərabər Bakı şəhərinə köçmüş və Bakı şəhərində də öz fəaliyyətini davam etdirmişdi. Qarabağ müharibəsinin ilk günlərindən qardaşı Kəmandar Əhmədovla birlikdə könüllü olaraq cəbhəyə getdi. Kəmandar da kəşfiyyatçı idi. Çox təəssüflər olsun ki, onun da ömür yolu qısa oldu. 1992-ci ildə Fərrux dağı uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak oldu. İgidliyə görə medalı ilə təltif edilmişdi. Məleykə Əhmədova neçə yaralılara məlhəm oldu. Təsadüf deyil ki, o vaxt Prezident Heydər Əliyev onu özü şəxsən leytenant rütbəsi ilə təltif elədi. Neçə yaralılara məlhəm oldu. Xalqımız da onları unutmadı. İndi hər ikisinin adına Bakı şəhərində küçə adları var. Allah ona rəhmət eləsin. Bütün şəhidlərə Allah qəni-qəni rəhmət eləsin. Və dəyərli tədbir iştirakçıları, rəhmətli Məleykə xanımla xalqımızın, elimizin qəhrəman vətənpərvər qızı Məleykə xanımla, dostumla 1-ci Qarabağ müharibəsinin ilk günlərindən bir yerdə çiyin-çiyinə vuruşmuşuq, çalışmışıq. Məleykə xanım, Allah qəni-qəni rəhmət eləsin, Azərbaycanda ilk səhra qatarının yeganə qadın tibb bacısıydı. O yüzlərlə yox, minlərlə, mənim gözlərim qarşısında minlərlə yaralıları ölümün pəncəsindən xilas eləmişdi. O eyni zamanda elə olurdu ki, 3-4 cərrahi stola nəzarət eləyirdi cərrahların iştirakı ilə. Sonra onu o xidmətlərinə görə Səhiyyə Nazirliyinin Rəhim müəllimin təşəbbüsü ilə həkimlik dərəcəsi verildi, təhsil aldı. Çox vətənpərvər, çox qeyrətli xanım idi və Azərbaycanda Səhra Qospitalının ilk yaradıcılarından, qaranquşlarından idi. Allah dostuma bir daha qəni-qəni rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Siz də çox
Hasrete çevrildi bakışlarınız, kanlı sekilerden akışlarınız, güllere garg olmuş baştaşlarınız, namusun gayretin taşı şehitler. Muradova Melike Ahmet kızı, Şiit Gizir. Cenab Ali Başkanlık komandanımız Gizir Melike Ahmetova tertip işçisi huzuruna geldi. Tebrik ederim. Möhtərəm Prezidentimiz, mən artıq 7-ci ildir ki, cəbhədəyəm. Səngər qardaşlarımla, o qartal igidlərlə çiyin-çiyinə dayandığım üçün fəxr edirəm. 3 qardaş itirmişəm. İkisini didərgin düşdüyümüz Ermənistanda itirdim 2 qardaşımı Yaqubla Sayadı. Qəbirləri əsirlikdədir. Sonra isə 3-cü qardaşım Kamandarla and içdik. And içdik, neçə ki torpağımız yağı tapdağındadır. Neçə ki yurdumuz düşmən əlindədir. Biz onu xilas etməliyik. Qardaşım dedi, bacım Məlikə, sən mənə bacı yox qardaşsan. Həcər bacım, Nigar bacım, geyin qeyrət libasını, biz cəbhəyə getməliyik. Hər ikimiz 92-ci ilin fevral ayında cəbhəyə yollandıq. Mən Azərbaycanda yaranan İlik Hərbi Səhra Cərrahiyyə Hospitalının ilk qaranqışı oldum. Fevralın 25-dən 26-dan keçən gecə Xocalı faciəsi baş verdi və ilk yaralılarım Xocalılar oldu. O müthiş gecədə, o müthiş gündə nələr gördüm. İlahi, bunu deməklə qutarası deyil, dastanlar, əsərlər yazmaq lazımdır. Qarabağda qan gördüm, qan boğçalı qan gördüm. Mərmi düşən torpaqda, inildəyən can gördüm. Vətən dərdi, yurt həsrəti, çəkdi məni Qarabağa. Lazım gəlsə qurban olam sığındığım o torpağa. Vətənimin şəhidiyəm, ürəyimdən dərd asılıb. Arzularım puç olsa da yaddaşımda vətən qalıb. Qardaşımla ikimiz qələbə sorağı ilə getmişdik. Qardaşım Kamandar Fərrux dağında şəhid oldu. Ancaq mən bunun üçün heç vaxt kədərlənmirəm. Mən məğrur dayanmışam düşmən önündə. Mən cəbhədə Kamandar kimi neçə-neçə qardaş tapmışam, neçə-neçə sirdaş tapmışam. Mən isə şahid kimi hələ də yaşayıram və qələbə sorağı gözləyirəm. Gün o gün olsun, qələbəmiz olsun. Mən tək deyiləm o səngərlərdə. Mənim igid bacılarım var mənimlə bir yerdə. Tünzalə, Xalidə, Məhəbbət, Çimnaz, Mədinə saydıqca qurtarmır o qızlar. Biz yalnız bir amal uğrunda vuruşuruq. Biz vətənimizi, torpağımızı sevirik. Mən vətənimin qızıyam, xalqımın qızıyam. Mən sizin qızınızam, əziz prezidentimiz. Və vətənim dardadırsa, mən də dardayam. Vətənim azadsa, deməli mən də azadam. Bu dəqiqə mənim qəlbim qəfəsə salınmış bir quşdur, çırpınır. Mən vətənimi soraqlayıram, vətənimi gəzirəm, vətənimi axtarıram. O vətən isə mənfur düşmənlərin tapdağı altındadır. Vətən hey, haraylaram, vətən hey. Səni durna köçündən soraqlaram, vətən hey. Qarabağda dayanıram, o tutqun səmaya baxıram. Durna köçünə həmişə diqqət getirirəm. Qarşımda Murov dağ dayanıb. Onun başı qarla, buzla örtülüdür həmişə. Murov duman içindədir, Murov çən içindədir. Murov bizdən qələbə gözləyir. Ancaq o qələbə uzaqda deyil, mən buna əminəm. Çünki vətənin Məleykə kimi, Elmira ana kimi qeyrətli qızları var, evlatları var. Və mənim burada oturan hərbiçi qardaşlarım var. Mən bu qardaşlarıma arxalarım. Mən vətən igidlərini xilas etdikcə, o yaralı əskərlərə qan verdikcə, can verdikcə, elə sevinirəm, elə bilirəm, vətənimi, yurdumu xilas edirəm. Deyirəm, qardaşlarım, mən sizin yaranızı sarıdım. Siz isə gedin torpağımın yarasını sarıyın. Ağdam əldən gedəndə, mən o döyüş günləri orada oldum və gördüm ki, bizim 3 rəngli bayrağımız düşmən tapdağı altında qalacaq. Mən güllə yaxşına baxmayaraq, mərmi yaxşına baxmayaraq döndüm, o 3 rəngli bayrağı götürdüm
və həmin bayraq, o şərəfli, müqəddəs nişangahımız hələ də bizim hərbi hissədədir. Və bizim təzə gələn əskərlərimiz, hərbiyə çağırılan əskərlərimiz gələndə mən o bayrağı saxlayıraq və onlar o bayrağı öpüb and içirlər, o müqəddəs bayrağı. Həmin müqəddəs bayrağı vaxtacan saxlayacağam ki, torpaqlarımız azad olsun və həmin bayrağı ən uca bir zirvəyə taxım. Çünki o bayrağa şəhidlərimizin ruhu hopmuşdur. Və şəhidlər xiyabanda uyuyan qardaşlarım məndən qələbə sorağı gözləyir. Mən bu dəqiqə bura gələndə döndüm, onları ziyarət etdim və dedim, qardaşlarım, rahat yatın, ruhunuz şad olsun. Sizin arxanızda mənim kimi qeyrətli bacılar və oğullar vardır. Əziz və möhtərəm prezidentimiz, mənə verdiyiniz ali mükafat, Azərbaycan bayrağı ordeni yalnız mənim deyil, o vətənimin, xalqımın mənə verdiyi qiymət verici də sizin. O mükafat mənə elə gəlir ki, siz Səngərdəki bacılarıma vermişsiniz. Ona görə mən bütün qeyrətli bacılarım adından, döyüşçü qızlarımız adından, eləcə də Səngərdəki qardaşlarım adından bir daha sizə öz minnətdarlığımı bildirirəm. Və neçə ki mələkə var, neçə ki qeyrətli oğullarımız var, vətən basılmayacaq. Lazım gəlsə, mən də o üç qardaşım kimi şəhid olmağa hazıram bu yolda. Lazım gəlsə, öz qanımla vətən torpağının hər qarışını suvaracağam. Mən sizə söz verirəm, bu yoldan dönməyəcəyəm, qələbə torpağı gətirməyincə. Çox sağ olun, sizə öz minnətdarım. Evet. Sen çok yaxşı nitq söylədin. Ama sen niye indiyə qədər bir belə qulu verirsən, belə kezir qalmışsan? Niye sana zabit rütbəsi verməyiblər? O qiymətləndirə bilməyib. Mən sana leytinant rütbəsi verdim. Çox sağ olun, mən sevindim. Şəhid qardaşım Kamandar leytenant rütbəsinə çatmışdı, ancaq o rütbəni ala bilmədi. Gəldi, 3 aydan qardaşım kəşfiyyat komandiri olubdu. Mən də onlar 2 dəfə əsir yurdumuza dönmüşəm və qardaşlarımın əsir torpaqlarından götürmüşük, bir ovuc gətirmişəm. Həmən torpağı qardaşım dedi, Mələkə, saxlayaq. Anam çox nigarandı, bir şey olsa anamın qəbrinə səfərik. Ancaq elə gəldi ki, qardaşım Kamandar şəhid oldu. Yaqubla Sayadın qəbrindən götürdüyüm torpağı, onun uçundan qəbrinə səfəsi oldum. Və 3 qardaşı bir qəbirdə birləşdirdim. İndi mənim ürəyim rahatdır ki, 3 qardaşım bir qəbirdə, bir məzarda, şəhidlər xiyabanda uyuyur. Mən həmişə oranı ziyarət edirəm. Və çox sağ olun. Bugün bu mərasimdən sonra leytinant vagonlarını buna verərsin. Çox sağ olun, minnətdarım. Sağ olun.